Azərbaycan Avropa Gənclər Yay Olimpiya Festivalını yüksək səviyyədə təşkil etdi. Bunu Milli Olimpiya Komitəsində təşkil olunan Zəfər Günləri layihəsi çərçivəsində festivalda medal qazanan idmançılar və onların ailə üzvləri ilə keçirilən görüşdə Gənclər və İdman Naziri Azad Rəhimov deyib. Bildirilib ki, mükafatçılar Azərbaycanın idman ölkəsi olduğunu bir daha sübut etdilər. Onun sözlərinə görə gənc idmançılar arasında gələcəyin ulduzları var. İlk dəfə olaraq bildiyiniz kimi 15-ci festival keçirilir, amma ilk dəfə olaraq 4-cü yerdə və böyük komplekt medallarla bizim idmançılarımız bu yarışı bitirdilər. Biz çox sevinirik ki, görəndə ki, gənclər arasında, yeniyetmələr arasında belə bir bizim ulduzlarımız var. Təhsil naziri Ceyhun Bayramov tədbirin Azərbaycan üçün mühüm əhəmiyyət kəsb etdiyini vurğulayıb. O, festivalın təşkilinə cəlb olunan könüllülərin fəaliyyətinin təqdirə layiq olduğunu bildirib. Atletlər kəndində təşkil olunan Atletlər Olimpiya Mədəniyyəti və Təhsil proqramı çərçivəsində Olimpiya Mədəniyyəti və İdman Gülşəsinin Azərbaycanın tanınılması baxımından xüsusi əhəmiyyətə malik olduğunu diqqətə çatdırıb. Festivalın keçirilməsi öncəsi artıq hazırlıq işləri başlamışdır. Və bizim müvafiq məktəblərimiz Avropanın müxtəlif ölkələrində olan qardaşlaşmış məktəb şəbəkələri ilə artıq ünsiyyət qurmuşlar və müvafiq materialların əldə edilməsi, birgə layihənin və proqramların hazırlanmasında artıq çox sıx bir ünsiyyət gedirdi. Hesab edirik ki, bu bir başlanğıcdır və bu başlanğıcın gözəl davamı olacaq və biz hesab edirik ki, bu şəbəkə növbəti müddətlərdə daha da genişlənəcək. Festivalda Azərbaycanın növbəti dəfə yüksək qonaqpərvərliyi və təşkilatçılıq bacarığı vurğulanıb. Qeyd olunub ki, idman yarışı çərçivəsində 3 proqram həyata keçirilib və onların hamısı uğurla reallaşdırılıb. Biz həqiqətən də çox şadıq ki, Azərbaycan bu yarışı da çox yüksək səviyyədə keçirdi. Biz həqiqətən də sevinirik ki, heç bir hadisə olmadan, heç bir problem yaratmadan biz bu festivali tamamlaya bildik və demək olar ki, bütün gələn qonaqlar dağa ölkəni tərk ediblər, öz vətənlərə qayıdıblar. Onlara hamısına da mən uğurlar arzulayıram, onlara da hamısına mən qələbə sevinci yaşamaq arzulayıram. Tədbirin sonunda Avropa Gənclər Olimpiya Festivalının medalçılarına mükafatlar təqdim edilib. Festivalda Azərbaycan komandası 23 medal, 10 qızıl, 7 gümüş və 6 bürünc medal qazanaraq komanda hesabında 4-cü pillədə qərarlaşıb. Medallardan 16-sını güləşçilərimiz qazanıblar. Pəhləvanlarımız 8 qızıl, 5 gümüş və 3 bürünc medala sahib olublar. Medalların sayına görə komandamızda 2-ci yerdə cüdoçular qərarlaşıblar. Cüdoçular ölkəmizin aktivinə 2 qızıl, 1 gümüş və 3 bürünc medal yazdırıblar. Komandamız idman gimnastikası yarışlarında bir gümüş medala sahib olub.